Su kovşana birinci bayrağı salcan oğlan bu olubdu. Ha, bunu görməliyik biz. Qaqa, adam yolu gecə tək gedəndə qorxur, itdən pişikdən. Sən o dağları nə daraşdın? Sən qurban olaram. Sən... TikTok sosial şəbəkəsində paylaşılan video ölkədə trendə çevrilib. Su qovuşana ilk bayrağı sancan Qazi İlkin Fərzəliyevində iştirak etdiyi yumoristik video insanların marağına səbəb olub. Vayner Rəsul Tahirovun çəkdiyi vayında bəzi insanların qazilər üzərindən səsküy salaraq populyarlıq qazanan şəxslərə dəstək olmasına ironiya ilə yanaşılıb. O videonu yanlış insanlara dəstəyə son başlığı ilə paylaşıb. Hətta TikTok platformasından imtina edən ciddi hesab olunan şəxslər də sözü gedən vayını acı reallıq başlığı ilə paylaşıblar. Video bir sutka tamam olmamış sosial şəbəkələrdə milyondan çox baxış toplayıb. Dəstək verilməlidir, qaqa. Bəli, düz deyirsən, mənim qeyrətli qardaşım ala bunu. Oğul, sən oğul. Sus, mən danış. Bunu görməliyik, görməliyik.